Axşamınız xeyir, hər birinizi xoş gördük. Düzdür, indi baxımlı futboldan söhbət gedə bilməz bugün. Amma çalışdığımız qədər çalışırdıq ki, səfərdən xalla qayıdaq və bugün qalib gələk. Epizodlarımız da oldu, qalib də gələ bilərdik, məğlub da ola bilərdik. Amma komanda mübarizə apardık, Şamaxıda oynamaq çətindir. Burada lider komandalar da çətinlik çəkib komanda ilə oynamağa. Komanda həddən artıq çox hərəkətlidir. Bəlkə də birinci hissədə yaratdığımız o qol epizodunu vursaydı, bəlkə tamamilə fərqli bir oyun görərdik. Amma bugün bir xal qazanmışıqsa, bu bizim üçün Premier Liqada qalmaq üçün hər halda önəmli bir addımdır. Komandanın artıq yorğunluq fonunda oynadığını başa düşdüm ki, komanda hər an demək olar ki, səfərə gedir, Qəbələyə getmək, Bakıya gedib qayıtmaq, Qəbələyə gedib qayıtmaq, Şamaxıya gəlir, artıq yol yorğunluğu özünü göstərməyə başlayıb. Və bu da təbii bir prosesdir. Hər halda artıq yerdə qalan 5 oyuna komandanı psixoloji cəhətdən hazırlamalıyıq. Çünki yolun evdə oynamamağın özünün bir amili var ki, hiss elədim ki, komanda artıq səfərdə oynamaq o psixologiyasını bir balaca düzgün, yəni qəbul edə bilmək. Yəni biz Gəncədə daha agresiv, daha istəkli və qalibiyyət ruhu olan bir komanda formalı oyunu göstərdi. Amma bugün hiss edirəm ki, Qəbələdə də Turan Tovuzla 1-0-dan sonra komanda artıq hesab oynaması, bugün də çətinlik çəkməsi artıq səfərdə oynamaq o amilinin özünün komanda təsiri göstərdi. Amma bugün bir xal qazandığınız futbolçulara təşəkkür edirlər, mübarizə apardılar. Bir xal səfərdən qazanıb, artıq yolumuza daha rahat işimizi davam etdirək, çünki qarşıda 5 turumuz var. Bunun ikisi demək olar ki, ev oyunudur, Sumqayıt, Sabah, yəni bunlara daha çox ciddi hazırlaşmalıyıq. Əsasən də Sumqayıtla, çünki bizim hər bir qalibiyyət bizi həm 6-cı yerə, həm də ki, Premier Liqada qalmağa daha bizi demək olar ki, təmin edir. Bugün də futbolçulara təşəkkür edirəm ki, sadəcə olaraq mübarizə aparıb bir xal qazandılar. Sual var. Buyurun. Bizim futbolçu var ki, tez uyğunlaşır. Elə futbolçu var ki, görsəniz olur. Sabahla oyundan sonra da yadınızda sizə Qurban Qurbanov da bir belə müsahibə vermiş ki, hələ bəzi futbolçuların, yeni gələn futbolçuların tam potensialı açılmamağı istər-istəməz onun üçün də problem yaradır. Yəni elə futbolçu var ki, tez uyğunlaşır, amma elə futbolçu var ki, görsən ki, onun zamana ehtiyacı var. O, böyük futbol karyerası olan bir futbolçudur. Hardasa indi Bolqariya çempionatında zadının bütün şəraiti olan bir şeydir. İndi istər-istəməz Gəncədə də artıq gəldi, gördü vəziyyəti, səfərə getmək, evdə oynamamaq, stadionun elə bir halıca. İstər-istəməz onda hiss edirəm ki, hələ elə bir ki, o şoku qəbul edə bilmir. Yalnızca Neftçi ilə oyunda demək olar ki, açılışmışdır. Neftçi ilə oyunda demək olar ki, sizə, hətta deyərdim ki, deməzdim ki, sizə yeni gələn bir futbolçudur, o qədər yaxşı mübarizə apardı, yaxşı oyunu maaş etdirir ki, fikirləşdim ki, artıq. Amma sonraki mərhələdə amma hiss elədim ki, Sisenin özünü nəsə səfər oyunları, komandanın, o stadionun vəziyyətinin belə bir balaca o baxımdan, psixoloji baxımdan elə bil ki, özünə qapanması var. O baxımdan da hələ ki, tam öz potensialını aça bilmir yenə. Siz futbolçuya güvənirsiniz? Bəli, mən bütün futbolçularıma güvənirəm. Hətta ehtiyatda oturan cavan futbolçumuz var, Arzu Atakişiyev, ən cavan futbolçumuzu. Mən ona da güvənirəm ki, meydançıya bıraxdığım zaman hər bir futbolçu, o cümlədən də Sisə gəlibsə, lider komanda ilə yaxşı oyunu maaş etdirir, bacarırsa, əsas heyətdə çıxanda demək ki, güvənməli futbolçu, mən də bütün futbolçularıma güvənirəm. Buyurun. Bilirsiniz, faiz deyə bilmərəm, amma böyük ölçüdə demək olar ki, artıq məsələmizi həll eləmiş kimi görünür. Çünki indi hər halda 29 xalımız var, indi çalışacaq ki, qarşıda 5 turda heç olmasa ikisində qalibiyyətimizi əldə eləyə və hər halda 35 xalla Premier Liqada rahat artıq qalmaq olur. Hətta bir qalibiyyət özü də məsələni həll eləyir, amma ümumiyyətlə böyük ölçüdə demək olar ki, rəqiblərimizdən 8-9 xal aralandığımız üçün düşünürəm ki, herhalde böyük ölçüdə məsələmizi həll eləmişik. İkinci soru, mənə görə kəpəzindən olduğunuz işlərdən bir də sizə bir heyəti formalaşdırmanızdır. Çox nadir hallarda hansısa bir oyuncu oynayabilirsiniz, sizə sağlamak. Bütün materiyal, 17 kişi daha çox ehtiyatlı olan yeri futbolçuya şans verir. Bunlar nədə dəzədə bu şansına sınav edə bilirsiniz?
Mən sadəcə deyim ki, yadınızdasa mən bir iki oyunda mən Tural Rzayev oynatdım, Nefti ilə də oyunda oynatdım. Onun səbəbi vardı ki, Matenin 3 sarı vərəqəsi vardı və hiss edirdim ki, Neftidən sonra bizim o öz rəqiblərimizlə Sabah ilə Turalla oynayacağımız oyunlarda onları itirməyim. O baxımdan ehtiyatda qoydum. Tural deyim ki, Rıza Nefti ilə oyunda çox yaxşı özünü göstərdi. İstərsən mən Turalın bu oyunda olmaması, bəlkə də Turalın indi meydançada özünü təcrübəli bir futbolçu kimi göstərməsi məni daha çox sevindirir ki, Gəncəli olaraq artıq komanda əvvəl bir balaca Turalın özündə bir deyim ki, narahatçılıq deyəməzdim, amma komanda ilə bir obri futbolçular kimi biraz laqeyd deməzdim. Daha çox uyğunlaşma prosesi. Komanda uğursuz çıxış edirdi, hesab edir ki, futboldan incimiş kimidir. Artıq Tural da yavaş-yavaş, bu mənə sevindirir ki, bir Gəncəli olaraq. İndi Matenin yoxluğunda, Matenin oyun fəlsəfəsi tamamilə başqadır. Biz Matedən tamamilə fərqli biz istifadə edirik. Tural olanda artıq Turalın başqa özəlliyi var. Biz onun da Turaldan başqa cür özəlliyi var. Nicat Süleyman da meydançıya çıxdı. Nicatın da demək olar ki, fərqli bir özəlliyi var. Onların özünün o özəlliyindən istifadə edirik biz çalışırıq ki, oyunu quraq. Bugün Matey yox idisə, hər halda uğuru çıxış elədi və yaxud da Nefti ilə Matey yox idisə, Tural oynadısa uğuru çıxış elədi. Demək ki, mənim hamısından razılığım var və bugün onların hər biri biz için demək olar ki, önəmli futbolçulardır. Sağ ol. Ərlan, mən də Şuay bunu saxlaya biləcəksin komandada. Komandadan farklı bir futbolçu deyən. Gələn görsünüz. Artık söylentiler var ki, daha az təşkilər alır. Gəlin, bu suala sonda verir. Özüm qalsın demək şərbi də qalacaq. Qısaca deyim sizə. Buyurun. Ərlan, mən 2 ay maaş alın futbolçu. Sərbi kəndisindən söhbət eləmişdik. Nəyə mi qaldı? Məsələn, birilərinə iş var, mantıq var. Sağ olsun İlqar müəllim, rəhbəri artıq məsələni həll elədi. Dünən əməklarımız köçdü, sağ olsun İlqar müəllim bu məsələni həll elədi. Yəni bu baxımdan o da çalışır nəyisə eləsin. Yəni, bugün bilirsiniz ki, artıq iş günü deyil, dünənlə son iş günü idi. Yolda səfərə gələndə artıq maaşlarımız bizim hesabımıza köçdü. Yəni bu baxımdan sağ olsunlar, yəni artıq problemimiz yoxdur. Sual var, buyurun. Sabah. Mən vallahi heç vaxt rəqiblərim, bizim rəqiblərim nə bilim, kiməsə uduzmağını, kiməsə nəsə ümumiyyətlə oğullara baxmıram. Mən çalışıram ki öz komandam uğuru çıxış eləsin. Yəni mənim komandam məğlub olsun, rəqib də bizim o deyək ki, son pillədə olan rəqiblərimiz də məğlub olsun. Mən o heç şey həyatda ümumiyyətlə ona baxmıram. Mənim üçün önəmli olan komandanın inamlı çıxışıdır, uğurlu çıxışıdır və stabil Memur Məndili stabil heyəti formalaşdırıb onun fonunda bir iki futbolçular və uğurlu çıxış eləməkdir. Mən öz komandam. Mən indi fikirləşsəm ki, Tovuz 2 gündən sonra kubok oyunu oynayacaq Nefti ilə və yaxud da Sabah Qəbəli ilə evdə oynayacaq, sonra kiməsə məğlub olacaq. Ümumiyyətlə, onu fikirləşsəm, bəlkə heç məğlub olmayacaqlar, bəlkə elə bütün onlar qalib gələcəklər. Yəni, ümumiyyətlə, elə fəlsəfi ilə işimə yanaşmam. Mənim işim sırf olaraq bugünkü günə qədər işlədiyim bütün dövrdə, hətta köməkçi məşqçi işlədiyim dövrdə hər zaman öz komandamızın uğurlu çıxışını axtarırdım ki, köməkçi məşqçi olsaydım, komandamın oyunlarını analiz edirdim. Bugün də öz komandamın oyununu analiz edirəm ki, komandam harada yıxıla bilər. Yəni, ola bilməz ki, bir komanda bütün çempionatı və yaxud da Təlan Əhmədov gələndən sonra stabil oyunlar yaxşı olsun, haradasa sınma nöqtəsi ola bilər ki, çalışıram o nöqtə olmasın. Yəni, məğlub olsaq belə, məsələn, komanda baxımlı futbol göstərir. O, öz işimə baxır. Yəni, mən rəqiblərin işi ilə mənim işim yoxdur. Sağ ol, çox sağ ol. Sağ ol.